Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. Bu defa böyle bir sualla Müslüman bazı ve kardeşlerime müracaat etmek istedim. Kur'an-ı Kerim'in 114 suresinin evvelinde Bismillahirrahmanirrahim kelimesi gelmiştir. Ve Kur'an'da yegane bir sure vardır ki, həmin surədə Bismillahirrahmanirrahim kəlməsi iki dəfə işlədilmişdir. Zəhmət olmasa bu suala cavab verin və surənin hansı hissəsində gəldiyini deyin. Bir də sualı təkrar edirəm. Quranın hansı surəsidir ki, Bismillahirrahmanirrahim kəlməsi həmin surədə iki dəfə təkrar edilmişdir? Allah hamınızdan razı olsun. Allah bizleri Əhl-i Beyt əleyhissalamdan dünya ve ahirette ayrı salmasın.